Deməli, əziz abituriyentlər, əziz uşaqlar, bu gün sizə mən zərf mövzusunu izah edəcəyəm. Zərf - təna leçiyə, samostoyitel'naya chast' rechi. Mənim səhifəmdə deməli ism, sifət, say, əvəzlik var, zərf yoxdur. O zərfi abslitet eləyəcəm sizə. Deməli, zərf nədir ki, kə kimi rus dilində, ki, etə, kə Azərbaycan dilində iş və hərəkətin icra tərzini, obraziyessiya, zamanını Vremya deystviye, yerine, mesto deystviye miqdarını kolitsiya deystviye əlamətini priznik deystviye bildirir. Deməli, necə, nə gör, nə tərzdə, yəni kak, kakim obrazam, nə zaman, nə vaxt, achan kakda, hara, nə qədər, nə, hara, yəni kuda, gdzie, nə qədər, nə dərəcədə, skolka suallarının birinə cavab verir. Zərflər daha çox feilin təsriflənən formaları ilə bağlı olur. Təsriflənən felər spriqayma ya qlaqol, который изменяется по лицам и числам. Feilin təsriflənən formalarının şəkilləri var: əmr şəkli, xəbər şəkli, lazım, vacib, arzu və şərt. Buların hamısının prezentləri var, akançaniyələri var, onları keçmişik və ə, daha doğrusu keçəcək gələməzdə daha çox təsriflənən feillərə aid olur, amma təsriflənməyən, yəni neizmnaya forması qloqolı yəş, təsriflənməyən feillər, məsdlər, infinitiv, e, plechessiya, feili sifət və feili bağlama, deprechasi onlara da aid ola bilər. Baxın, maşın sürətlə gedir. Sürətlə e, sas korostyo bu olur zərf. E, biz sabah kəndə getməliyik. Yox, kəndə isimdir. Yəni çaşmıyaq, kənd, şəhər bunlar yer zərfi yox, isimdir. Biz sabah gedəcəyik. Sabah deməli zaman zərfidir. Təyyarə yuxarı qalxdı. Yuxarı zaman zərfidir. Zərflər felin dedik təsrifləməyən formalarına aid ola bilər. Mən sakit danışmağı xoşlayıram. Danışmaq razgovariva, tiho razgovarivat danışmaq e, infinitivdir məsərlə təəccüblə mənə baxaraq sudivleniyem mənə baxaraq smotryanemenya bu feili bağlama e, tərkibidir yəni oborot priyachny ucadan danışan oğlan hansı oğlan ucadan danışan ucadan gromka e, razgovarivayushiy bu da priyachstiyadır priyachny oborot e, yəni ki feili isə tərkibi Bu cümlələrdəki sakit təəccüblü ucadan feili təsriflənməyən formalarına aiddir. Zərfin quruluşca 3 növü var. Quruluşca zərfin 3 növü var. Sadə zərflər, prostiye. Yəni ə, bütün biz əsas nitqisələri hansını ki, keçmişi hamısında Sadə düzəltmə mürəkkəb oldu. Pasta strukturiyada pasta stavo, sostavnye prostiye i slozhnyye. Bunlar da sostavni, yəni düzəltmə. Prostiye sadə, slozhnyye mürəkkəb zərflər. Deməli, sadə zərflər bir kökdən ibarət olur, bir koren olur orada və heç bir şəkilçi qəbul etmirlər deyirik, o, heç bir leksik şəkilçi qəbul etmirlər. Yəni sufiks qəbul etmirlər. Akançaniye ola bilər tezgəc, axşam, yuxarı, sakit, aşağı, gündüz, yavaş, rahat və s. Düzəltmə səslə, zərflər, sasavna reçiyə leksik şəkilçilər vasitəsi ilə düzənlər və bu leksik şəkilçilər hansılardır? Sufiksə. Ja, je. Rusca, ingiliscə Oy, bunlar buraya gəlib bunlar deyil əslində mən saytdan köçürəndə bular da gəlmişdi. Deməli rusca, ingilisca, farsca, türkcə, italyanca ə, bu şəkilçilər vurğu qəbul eləmir. Həmişə bezodarn olur. Emina accançanie. Rusca uya düşür vurğu. İngilisca ingilisin sonuna düşür vurğu. Casına, cəsinə, cəsinə qəhrəmancasına, igidcəsinə, açıqcasına, qorxaqcasına. yana-yanə anə. dost yana, dahi yana, şairənə, zarafat yana. Baxın, casına da vurğu qəbul eləmir. Həmişə bezudarla e, sufiks to. da də. ayda, ildə, gündə, həftədə, birlikdə, təklikdə, yayda və s. Baxın uşaqlar, da də Bizim qabağımıza çıxır yerlik hal. İsmin yerlik hal şəklindəsə məndə, səndə, uşaqda, güldə, çiçəkdə, şəhərdə, kənddə. Bu yerlik hal şəklisidir və harada sualına cavab verir, nədə sualına cavab verir, kimdə sualına cavab verir. Nu no zərf düzəldən şəkilçi kimi. Esli abrazutna rechi, to otvechay na vopros kakda, nə vaxt, nə zaman ayda, ildə, gündə, həftədə. Yəni ə, nə zaman? Ayda. Biz ayda bir dəfə görüşürük. Həftədə ə, bir dəfə görüşürük. Yayda gəzməyə getmişik. Nə vaxt getmisiniz gəzməyə? Yayda. Letəm. Yəni bu bu cürə ayıra bilərlər. Nə zaman sualına cavab verir dan dem çıxışlıq hal şəkilcisidir, şəkilcisidir ismin. Səndən, məndən, kitabdan, dəftərdən, uşaqdan, həyətdən, kənddən, güldən, çiçəkdən. Bunlar olur ə, isim çıxışlıq halda olan isim. Kimdən, nədən, haradan? No, necə sualına cavab verirsə? Kak. Ucaдан, astadan, bərkdən, birdən, çoxdan, hərdən, yəni inaqdə, qromka, davno mən bunların hamısını tərcümə eləyə bilmərəm vaxt gedəcək ona görə də slovarda baxın hansı sözləri bilmirsinizsə necə sualına cavab verir kak onu ilə ayırabilərik çıxışlıq haldan lalə omonimdir nə ilə qoşmanın postlog ilə qoşması sonra ilə lalə qısaldılmış orması bağlayıcı soyuz seçinitel soyuz yesjunaz bunlarla omonimdir No bunlar necə sualınə cavab verir? Zorla, ehtiyatla, cəsarətlə, diqqətlə. Abrazuyt obrazdeystviya da, eh, marechi obrazdeystviya. Zorla, ehtiyatla, cəsarətlə, diqqətlə, vnimatelə, yəni ə, sil siləy. Yəni bunlar ə, zərfdir, zərf düzəldən şəkilçidir. Bir var deyirik ki, mən bura avtobusla gəldim. Nə ilə gəldin? Avtobusla. Bu olur postlelog, qoşma. Anamla mən birlikdə dükana getdik. Kim? Anamla mən, anam və mən i mənasını verir və olur soyuz. <coughs> yəni bunları ayıraq. Burada amma kak, necə sualın cavab verir. Aki, äki, yanaçı, çapəki, kolsa. N daxilən, qəsdən, ruhən, qəlbən, qəflətən, ibnizapnə, munitriyni, kimə. munitriynə e, aşı, əşi, yanaşı, caq, cək, sevincək, görcək. Bunlar uşaqlar, e, deməli, zərf düzəldən leksik şəkilçilərdir. Deməli, zərf düzəldən şəkilçilərindən la, lə, en, cacə ca və casnə, cəsnə. Bunlar həmişə bezudarın olur. Vurğu mövzusunda da deyərik bunları. Həmişə bezudarın olur. Ə Lalə şəkilçisi nan kimi tələffüz olunur. Ehtiyatla, ehtiyatla. Təəccüblə, təəccüblə. Ə Zərf düzəldən şəkilçilər caq, caqda, dədən, da, dən, amonim şəkilçilərdir. Bunları da izah eləyəndə dedim sizə cəkcək e, fel fiil düzə feldən isim düzəldən şəkilçi var. Yelləncək sözü məsəl üçün. Yel sözündən yellə lə üstəgə n yelləncək plus cək, yəni leksik şəkilçidir burada. Ya e, omonim şəkilçidir demək istəyirəm. Mürəkkəb zərflər iki sözün birləşməsi ilə düzəlir. Slozhnoe slova. Slozhnoe narechiye. Sadə sözlərin təkrarı ilə yarananlar var. Yavaş-yavaş, yeyin-yeyin, tez-tez, asta-asta, ağır-ağır, çox-çox və s. Düzəltmə sözlərin təkrarı ilə var. Ağlı-ağlı, qəmli-qəmli, yanıqlı-yanıqlı, mənalı-mənalı. Biri və ya hər ikisi şəkilçi qəbul etmiş sözlər. Üz-üzə, qabaq-qabağa, üst-üstə, birdən-birə, gündən-günə, ildən-ilə, haçandan-haçana. Antonimə yaxın mənalı sözlərin birləşməsi ilə az çox, əvvəl axır, gec tez, tək dənha, dinməz söyləməz, tən səssiz səmirsiz, başdan ayağa və s. Tərəflərin biri və ya hər ikisi ayrılıqda işlənməyən sözlər. Azmaz, maz söz yoxdur. Tələm tələsik, tələm söz yoxdur. Attım attım, xısın xısın heç biri yoxdur. Söz ayrılıqda işlənmir. Uzun uzadı, uzadı da söz yoxdur. Dizin dizin, için için, oğrun oğrun. Bu sözlərin heç biri ayrılıqda işlənə bilmirlər, amma ikisi birlikdə birləşib zərf yaradıb. Sözün təkrarı və ortada ba. Anban, adbaat, ad, taybata, ilbeil, günbegün, üzbüz və s rəngbərək, rəngarəng, növbə-növcür, cürbəcür bunlar sifətdir. Yadınızda saxlayın. Aha, birləşdiriciləri ilə yaranan qaçaqaç, basaq-basaq, gəl-gəl bunlar da isimdir. Müxtəlif mənalı sözlərin birləşməsi ilə yaranır. Dilucu, əli boş, birbaşa, gözucu, əl üstü, atdın başı, at üstü, hərdən bir, ara bir, gecə yarı, bayram sayğı və s. Bizə əsas indi lazımdır zərfin mənaca növləri. Zərfin mənaca 5 növü var. Tərz hərəkət zərfi, nariyçi obraz zərfi, yer zərfi, mestə zərfi, miqdar zərfi. Miqdar zərfi, kaliçi svodestve, zaman zərfi, vremyecsvya. Tərz hərəkət zərfi nədir? Hərəkətin icra tərzini bildirir. Kak amo deletsa Necə, nəcür, nə, nə tərzdə, kak ikakim obrazam. Uşaq sakitcə oturmuşdur. Tixa sizə sidir. Yavaş-yavaş tərpənirdi qatar, yavaş-yavaş. Ə, -yavaş. cəhdlə vuruşurdular, yaxşı hazırlaşıblar. Bilirsiniz, burada yaxşı, pis, bunlar sifət dirsə, ismə aid olur. Yaxşı uşaq, pis kitab, pis kimi, kimi hal pis yazdım, yaxşı danışdım, bunlar zərfdir. cəsarətlə, sonra igidliklə, mərhəbanlıqla, daxilən, cisman, sonra ə, rusca, ingiliscə, farsca, sonra ə, qəhrəmancasına, igidcəsinə, ürəklə, həvəslə, qürurla. Bunlar hamısı tərz hərəkət zərfləridir. Atdın başı, at üstü, Nə bilim, yavaş-yavaş, dizin-dizin, için-için, bunlar hamısı tərz hərəkət zərfləridir. Yer zərfləri hərəkətin icra olunduğu yeri bildirir. Diano proislo, gde proishesvo proislo, desye proislo. Əskərlər irəli yürüdülər. Baxın, irəli, geri, yuxarı, aşağı, yaxın, uzaq, bəri Nə biləm, ora, bura, içəri, sağ, sol, yuxarı, aşağı, üz yuxarı, üz aşağı, ortalıqda, aralıqda, vəsait, yaxınlıqda, vəsait bu kimi sözlər olur yer zərfləri. Baxın, onlar da ismin halları ilə işlənə bilərlər. Uzaqda, uzaqdan, uzağa. Yenə də zərfdir. Amma də de, bayaq da dedim yer zərfləri Konkret bu sözlərdir. Yəni biz, ə, nə bilim, ev, dərs, kurs, iş, məktəb, həyət, çöl, bunları çaşıb zərf kimi götürməyək. Onlar elə isimdir. Vobşiyin hamısı birlikdə afsayetstvo, messa olur. Yer zərfliyi olur. No, nitki səsici, kakçastreçi bunlar isimdir. Zərflər də yuxarı, aşağı, sağ, sol, irəli, geri, qabaqdal bunlardır. Miqdar zərfi Verdi kəmiyyət zərfi. İş və hərəkətin miqdarını, kəliçəsvə nə qədər sualına cavab verir, nə dərəcədə sualına cavab verir. Uşaqlar bu gün çox çalışdılar, xeyli çalışdılar. Xeyli, çox, nə qədər çalışdılar? Çox. Bu müəllim bu sözü bizə dəfələrlə demişdi. Nə qədər deyib müəllim bu sözü sizə? Dəfələrlə. Az, çox, xeyli, az az, çox-çox, bir az, bir-bir, tamamilə, dəfələrlə, büsbütün Birə beş, azmaz, bu kimi sözlər ə, miqdar zərfləridir. Çox alışıb, çox yanmayın. Nə qədər alışıb, nə qədər yanmayın. Ə, sonra zaman zərfi. Zərfin bu növü hərəkətin zamanını bildirir. Nareçev vremeni. Gəch, tez, indi, çoxdan, dünən, beldir, səhər, gün, iniş, il <coughs> Yayda, qışda, ildə, ayda, gündə, anban, ilbə-il, günbə-gün, tez, gec. Uşaqlar, bir şey deyim sizə ki, tez, gec deyirəm ki, sabah dərsə biraz tez gəlin. Nə vaxt gəlin? Tez. Elə niyə belə gec gəldin? Nə vaxt gəldin? Gec. Bu zaman zərfidir. No tez, gec tərzi hərəkət zərfi də olur. O biraz desri bildirir. Biraz tez yazın. Bistra mənasında. Sən niyə belə gec yazırsan? Dolqa mənasında. Burada ə, olur deməli tərzi hərəkət zərfi. Əvvəl, sonra zaman zərfləri də var. Əvvəl, sonra. O da həm də qoşma olur. Qoşma olursa, ondan əvvəl çıxışlıq halında olan söz işlənməlidir. Səndən əvvəl, illərdən sonra, nə bilim, uşaqlardan sonra, bu sinifdən əvvəl. Burada qoşmadır. Postloqdur. Nol deyə bilər, amma ikisi də eyni mənaçiyə gəlir. Əvvəl mən gəldim, sonra uşaqlar içəri girdilər. Burda əvvəl, sonra zərfdir. Bir də var deyirəm, uşaqlardan əvvəl mən gəldim. Burda qoşmadır artıq. Axşam, səhər, ə, gecə, gündüz bunlar isimdə olur. Yəni burda olmalı idi. Deməli, isimdirsə, nə sualına cavab verir? Dirəm səhər açıldı, gecə düşdü. Nə düşdü, nə açıldı? Səhər, gecə. Bunlar olur isim. Amma səhər görüşərik. Axşam ə, qonaqlarımız gələcək. Nə vaxt sualına cavab verirsə, bu olur ə, zaman zərfi. Ümid edirəm ki, çaşdırmazsınız. Ə, yəni ədət ədət də ola bilər. Çox, az. Deyirəm bu gün Çox yavaş işlədiz. Oçin mənasını verirsə bu ədaddır, çeştidə. Amma çox işlədiz. Nə qədər işlədiz? Bu olur zərf. Ümid edirəm ki, cəhmanı başa düşdüz. Nəyi başa düşmədisən mənə yazırsız, soruşursuz. Eee, YouTube-da da əgər kimsə mənə öz sinifimdən əlavə baxsa, nə isə başa düşməsə, nə sualı olsa, kommentlərdə yazırsız, cavablandıraram. Oldu, bu qədər. Sağ olun.